Əziz izləyicilərim, mən fəyaz sizləri günəşli havada, təbiət qoyunda salamlayıram. Artıq bizə yaz gəlib, artıq biz günəşdən gözəl vitaminlər qəbul edə bilərik. Və əlbəttə ki, günəşdən bizim ala biləcəyimiz hansı vitamindir? Biz bildiyimiz kimi D vitaminidir. Bu gün mən sizə Sibir Sağlamlığının D vitamini adlanan məhsulunu təqdim edirəm. İlk öncə vitaminləzisi tanış edirəm, qablaşdırılmasını, formasını ekranda siz görəcəksiniz bu quraqdadır. Petkası ilə bərabər istifadə edəcək. Hava o qədər günəşlidir ki, biz təbiətdə çox dura bilmədik və bu məhsul haqqında D vitaminə haqqında biz sühbətimizi məs burda davam etdiririk. Məsul haqqında ətraflı məlumat vermək istəyirəm. Ekstra təmiz MGSP yağından, yəni medium chain triglyceride oil D3 vitamininin hipoalerjik mənbəyidir immunite gücləldir, yaşlanma əleyhinə təsir göstərir, ürək-damar sistemini dəstəkləyir, qadın sağlamlığı və dəri gözəlliyinə dəstək olur. D vitamininin müxtəlif şəkillərdədir. Bizdəki isə yağ şəklindədir və damcı şəkildə istifadə olunur və biz bunun bununla tamamilə tanış olacağıq. Bu pol allergen deyil, bütün ailə üçün uyğundur. İstifadəə başlamaq yaş 3+dur. 3 yaş və yuxarı uşaqlar və böyüklər gündə 2 dəfə 1 damcı yemək zamanı dil altına damcı. Və ya suda həll etmək, istifadə etməmişdən də əvvəl mütləq e, qutunu çalkalamaq lazımdır, yaxşı həll olsun və ondan sonra e, suya qatdır və ya xo dil altına ataraq istifadə edin. Tərkibi ilə tanış olaq. Bitki yağı fraksiyalar, kapril, kaprik ritli serdilər D vitamini, xolekalsiferol qarbıdal çünki kərəviz, süd və onların emalından alınan məhsulların izlərinin mövcudluğu mümkündür. Bəli, içərisində nələr var? Bir daha deyək. Vitamin D xolekalsiferol. Vitamin D-nin çatışmazlığı nəticəsində saçlar tökülür, sümüklər zəifləyir və eləcə də qan dəyərləri aşağı düşür. Əgər qanınızın dəyərlərini yüksəltmək istəyirsinizsə və ə, saçlarınızın daha ə, yaxşı olmasını, gözəl olmasını istəyirsinizsə, sümüklərinizin möhkəm olmasını istəyirsinizsə mütləq vitamin D qəbul etməlisiniz. Əlbəttə C vitamin D-ni təbii yollarla da əldə edə bilərik. Məsəl üçün ton balığıdır, başqa bir ə, meyvələrdir və ən gözəl günəş şüalarıdır. Lakin ə, müəyyən bir yaşdan sonra, xüsusən qadınlarda 40 yaşından sonra ə, bədən özü ə, günəşdən D vitaminini çox çətinliklə əldə edir. Ona görə də mütləq bədəndə D vitamini olmalıdır. İndiki qidalar təmiz olmadığı üçün də qidalandığımız zaman D vitamini daxilində olan məhsullar bizə tamamilə o vitamini verə bilmir. Ona görə də biz məcbur oluruq kənardan məcbur oluruq kənardan bu vitaminlərin vasitəsi ilə xüsusilə də yağlar vasitəsilə D vitaminini qəbul etmək çox xeyirlidir. Ona görə də biz yağlar vasitəsilə bu vitamini əldə etməli oluruq. Bunun üçün də çox vacibdir ki, biz e, hansa bir məhsulu alanda, qəbul edəndə biz onun keyfiyyətinə əmin olaq və əminliklə deyə bilərik, Sibir sağlamlığının məhsulları 100% bitki mənşəlidir. Siz e, Sibir sağlamlığının məhsulu D3 vitamin, SNL vitaminini e, siz tamamilə e, rahatlıqla qəbul edə bilərsiniz. Heç bir yan təsiri olmayacaq çölpə uşaqlar 3+ əlbəttə ki yuxarı istifadə edə bilər bunu və hamilə qadınlar, süd verən analar da rahatlıqla qəbul edə bilər yeganə yan əksi yeganə yan əksi ola bilər, yan əks təsiri ola bilər. Bu isə davamlı istifadə etməkdir. Siz bir müddət istifadə edirsiniz, ara verirsiniz. Yəni bir flakon qurtaldısa bir müddət ara verib çorunadan yenidən davam. F vitamini haqqında müəyyən qədər sizinlə bölüşdüm. Sizin gözləriniz önündə açıram bağlı belə bir Bunu burduqdan sonra bu yerdən kapron qırılır. Və bu qırıldıqdan sonra açılır. Belə bir şəkildədir və dil altına ə, tökürsüz bir damcı. Adətən yeməkdən sonra. Bəzi adamlar belə istifadə etməyə yağı, yəni birbaşa dil altına qoymaq pis təsir edir. Ona görə siz istəsəsiz suya da qataraq içə bilərsiniz. Yeməkdən sonra bir daha qeyd edim. Yəni heç bir pis təsiri yoxdur. Rahatca istifadə etdikdən sonra yenə də bağlayırıq və sərin bir yerdə saxlayırıq. Beləcə bu flakonu biz gündə 2 damcı istifadə edərək bitiririk. Mən artıq bu məhsulu sizinlə barədə başladım. Sizinlə barədə bunun haqqında daha dərindən məlumatlar aldıq və davam edəcəyəm mən. Əgər siz də alıb istifadə etmək istəyirsinizsə, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlayın, WhatsApp-a yazın və yaxud zəng vurun. Lakin qeyd edirəm bir daha farişlər və çatdırılma haqqında vaçba yazım. Əlavə suallarınız varsa, əlavə suallarınız varsa və yaxud da hansa bir təcrübənizi bizimlə bölüşmək istəyisinizsə, videonun altında rəy bölməsində yaza bilərsiniz. Sizin rəylərinizi gözləyirik. Birlikdə gəlin bu vitamin haqqında Sibir sağlamlığının məhsulları artıq böyük bir təcrübədən keçirilmişdir, dünya səviyyəsində və siz rahatlıqla bu məhsulları alıb istifadə edə bilərsiniz. Sağlam olmaq istəyirsinizsə bizə müraciət edin. Sağlam olun, gözəl olun.